Mənim qurban Usra Əli Qismətoğlu, Bərdan Əli 866 sayı qəsirdə qalam, şəhər evladıyam. Bununla da neyse verdim, müraciət edirəm. Zərif Əlibanda göz bazıcı ki, orada saxtakarlıq baş verir. Səminə həkim var, baş həkim, Səminə həkim, saxtakarlıqla məşğuldur. Heç bir gedir şəhər adaləsini vecin almır, şikayətlə baxmırlar. Orada tibbi irəyi, Agün həkim var. Tibbi irəyi yazan Agün həkim. Saxtakarlıqla, yalandan ağzına gələn nəyəsə yazır, ursuna danışa-danışa bilinmir nə yazır. Bax, mənim bir gözüm 008-001, 01, Bərdədən göndəriş alıb gedirəm, Zərif Əliyev adına göz bazıcı da yazıb. Burada yazıb ki, 008-005, səhv yazıb burada, burada 00 Bərdə yazıb 8-01, burada yazıb 008-005. Ölkədə onlar qalmayıb şikayət eləməliyim. Cənab prezident, sizə müraciət edirəm. Mehriban xanım, sizə müraciət edirəm. Bu məmurlar insanları qaldırıb. Ölkədə o qədər narazı kütlələr çoxalır, get-gedə çoxalır. Ki şikayətə baxan yoxdur. Zərif Əliyev adına göz bağışçısına gedir, Səbinə həkim oranı özəlləşdirib. Dubarədə o gedir ora ki, buranın direktoru kimdir, ondan görüşüm. Direktordan da adamdan qoymurlar görüşməyə. Deyirlər, direktor heç kimlə görüşmür. Deyirəm, nətər yanıb, direktor görüşmür, Səminə həkim icazə vermir görüşməyə. Oranı bilir, Səminə həkimdir. Direktor olmalı, dərdimizi gedib direktor, baş həkim bilməyə sonra, dərdimizi çarə qırmaya sonra. Gelsən, direktor sözünü deyirsən. Tibbirə yazan Agün həkim var, Agündür, Agün Hümmət Bəyərin bir adı var. Gelsən, ona tibbirə saxta yazır. Çıxsınlar, etiraf eləsinlər. Bu bəyənin xaşını paylaşım videonu. Bak bu videonun çıxsınlar, bak bu kanallara binlər. Desinlər ki, yalandan deyil. Mənim bir gözüm 1 metr yeri görür açıqını çıxandan sonra. Bir gözüm də 3% görür. Ora yazırlar 008-05 yazırlar. Saxtakarlıq yazırlar. Tibbiləyə baxan Agün həkim saxtakarlıqla məşğuldur. Mən iddia qaldıram ki, saxtakarlıqla məşğuldur. Duba onlar da yalandan kağız yazıb verirlər. Uru üstündə danışa-danışa bir-birindən, deyə-deyə, gülə-gülə oynaya-oynaya. Onlar bilmirsən, Azərbaycana xidmət edir, Urusa xidmət edir. Ölkə başsa, bundan sizdən artdan əzizə xayiş edir. Bir şəhid evladı imdad edir. 4 ildə imdad edirlər, hələ də mənim cavab yoxdur. Mehriban xanımın məhsul yazıb yollamışam. Prezidentə məhsul yazıb yollamışam. Məni apresiya yolunda Zərif Əliyevanda göz bağlısınızdır. Bəlkə də prezidentin xəbəri yoxdur, onu deyə bilmərəm. Ki, Zərif Əliyevə apres olmağa kömək eləsinlər. Apres deyirlər ki, olmaz. Göz qırşalanda zərbələnmə var. İndi onu göstərirəm. Göz qırşalanmış, qırşalanda deyir zərbələnmə var. Bak bu kağızda. Onun Zərif Əliyevə kağızındadır. Bak bunlar hamısı onun içindir. Baxsınlar. Bu ölkədə şikayət eləmədiyimiz bir orqan qalmayıb. Kimə müraciət edək? Bu narazı kütlələr niyə qaldırsın camaat? Bu camiatı niyə xıqda yığırsınız? Zərifə Leyvandanın göz bağlısı. Mən sizdən idarə. Zərifə xanımın adınadı, ora gedən imdad tapır. Gözünün müalicəsi. Siz gelirsin deyirsə, sənin gözün müalicə olmaz. Müalicə olmaz, sağ ol. Apres olmaz, sağ ol. Bu nə şəhid alələnə, bu nə qayğını göstərdir. Bütün dünya baxır sizə. Bu şəhidmə bütün dünya baxır ki, şəhid ailəsi 4 ildə imdad edir. Hələ də bir dənə nazirlikdən, mavilikdən, sosial müdafiə nazirindən, bizim Ağdamın icra şeyi var, deputatı Bəxtiyar Əliyevdən, bir dəfə maraqlanamam. Onun deputat Bəxtiyar Əliyevdən müraciət edirlər. Orada siz nə oturmuşsan, mənim dərdimi neçə ildir bu videonu paylaşıram. Niyə şey eləmirsiniz? Deputatsa, niyə baxmırsınız bizim dərdimizə? Ya deputat yoxdur, deputat ölüb, sosial müdafiə naziri Sahil Babayev ölüb, Zərif Əliyevanda göz bağlısında həkimlər hamısı ölüb, baxan yoxdur şikayətimizə. Kimə dərdimiz deyə bilmirik. Ölkədə get-gedə narazı kütlə artır. Deyir günü gününə baxırıq ki, YouTube-da şikayət eləyənlər çoxdur. Bunları bir dənə çarəsi var ki, vətəndaşın baxın şikayətinə. Əgər get, doğru düzgün tibbi nə verməlisiniz? Doğru düzgün. Əgər düşmüşsən, Zərif Əliyevanda göz bağlısında baxıram, gedirəm mən. 1 metr gözüm görmür, 5% görürsün mənim gözüm, niyə pensiya düşmür? Hansı ölkədə, hansı qanunda necəsiniz, bunu kim fikirləşib, başına fikirləşib, əyağına fikirləşib, hansı qanundadır bu? Bu qanunu kim imzalayıb, bu qanun nədir? 5%, 1 metr görmür, niyə pensiya düşmür, gələ sənə gözünü tutasın. Allah sizə belanızı versin, belə qanun var.
Abi bu ölkədə niyə belə ki nanaz kütlələr yansın? Şəhər arayla nə zulüm verirsiniz? Müharibə qutardı bu ki 2000-ci ildə 2001-də qutardı. Başlarında bu şey benzini, nefti, qazını, hər şeyi qaldırırsınız. Şəhər ailələrinin zülüm verirsiniz. Qarabağ qazilərinin ayağını metrlə ötürürsünüz. Abi AF döyür. Biz kimə dərdimiz edir? Sakin edək. Amerikanın prezidentinə müraciət edək. Fransanın prezidentinə müraciət edək. Fransiya sakin edək. Amerika sakin edək. Bu ölkəni tərk edək. Arad sakin edək. Abi baxın da şəhərdir. Göt gedir bu insanlar şəhət edib baxan yoxdur. Narahat üstlərə get gedə artır. Ölkə partlayış şeyinə gəlir. Sosial partlayışa gəlir daha. Ki bu nədir bir ək? Bu nədir? Şəhid ailələrinə, Qarabağ qazilərinə, vətəndaşlara bundan müraciət edir, şəhidə baxmırlar. Kimin imkanı var, ona baxırlar, imkanı olmayana baxmırlar. Pensiyanı alır, imkanlar, kasıblar da pensiya ala bilmir. Fakt pensiya düşənə mənə verirlər, mənə zülüm verirlər. Bilmirəm kimə müraciət edirəm. Buradan müraciət edirəm yenə prezidentə. Af verirəm cənab prezident, Allaha ki, af verirəm sizi, ən sevdiyiniz adama bizim şəhidimizə qulaq alsın. İmdad edin. Mehriban xanım, af verirəm Allah ki, bizim şikayətimizə qulaq alsın. Ay məmurlar, sizə af verirəm, ölənlərinizə görə bizim şikayətimizə qulaq alsın. Siz ağrı şey bilmirsiniz, sizin ölənlərinizə görə and verirəm ki, bizim şikayətimizə baxın. Abi vətəndaşları sosial partlayışa gəlib çıxarmışsınız. Xahiş edirəm bu videonu bəyənin, paylaşın. Allah hamınızın köməyində olsun.